birinizi hoş gördük. Bu milyonların şovsudur ve bütün Azerbaycan bu oyunda oynamak istiyor. Ama kim kazanacak? Elbette ki tamaşaçılarımız. Baktığınıza göre büyük teşekkürler ve çok sağ olun ki bu akşam da ekran karşısındasınız. Verilişimizi ABB'nin baş sponsorluğu ile izleyeceksiniz. ABB Azerbaycan'ın ve regionun en büyük bankıdır. ABB, müasir, faydalı, universal. Bugünkü oyuncumuza geldikdə, mən onu çağırmaq üçün səbirsizlənirəm. Ağdamdan Ələddin müəllim İsmailov bugün oyuncu kürsüsündədir. Ələddin müəllim, bura gəlməyə kim sizi həvəsləndirdi? Bacım qızı ilə qardaşım oğlu. Yəqin ki, adətən bu cür adam bura uğurluyanda, geri qaydanda da hədiyə gözləyirlər. 100%. Bu 100 min manatı qazansaz, nə qədər onlara pay düşəcək? Nə qədər istəsələr. Bəxtə vəriblər. Buradakı dəstəkçiniz də dayınız oğlu Şakir müəllim. Bəli. Şakir müəllim, xoş gəlmişsiniz. Ələddin müəllim, çox həyəcanlı bir oyun olacaq. Adətən belə həyəcanı sizin yaşda idarə etmək daha asandır. Həyat görmüş adamsız. Gördüyünüz ən həyəcanlı səhnə hansı olub? Əslində elə burada ən böyük həyəcanı indi yaşayır. Əla. Mən sizə uğur arzu edirəm. Çox sağ olun. Və xatırlatmaq istəyirəm ki, 15 suala doğru cavab verdiyiniz təqdirdə 100 min manatın sahibinə çevriləcəksiniz. Bu uzun yolda sizin 3 köməyiniz var. 50-50-yə, dosta zəng və tamaşaçıların köməyi. İstədiyiniz məqamda 3 köməyin 3-dən də istifadə edə bilərsiniz. 5-ci sualı cavablandırsanız, ilk itirilməyən məbləğ 200 manatı qazanacaqsınız. Növbəti itirilməyən məbləği özünüz təyin edəcəksiniz. Bu, oyunun istənilən məqamında etməyi mümkün olan bir şeydir. 6-cı sualdan sonra mən sizə xatırladacam. Əgər bütün suallara cavab versəz, yoxsa bəlkə daha az suala cavab versəz, fərq etməz. Qazancınızı elə bu axşam adınıza açılmış bu tam karta yükləyəcəm və sizə təqdim edəcəm. Hazırsınız? Buyurun. Ələddin müəllim, milyonların şovsu sizin üçün başlayır. Birinci sual və 10 manat. Heyvanların dilini öyrənən nağıl qəhrəmanı kimdir? A. Ovçu pirim, B. Odunçu pirim, C. Oyunçu pirim, D. Milyonçu pirim. Bunların hamısı pirimdir ki. Amma birinin adını eşitməmiş olmazsınız. Yəqin ki, A. Ovçu pirim. Ovçu pirim. Son qərarınızdır? Son qərarım. A. Ovçu pirim deyirsiniz və yanılmırsınız. İkinci sual 20 manat dəyərində. Aşağıdakılardan hansı qurğudur? A. Qayğı keş, B. Zəhmət keş, C. Sərin keş, D. Azar keş. Bunların hamısının axırında eyni şəkilçi var, amma sərin keşdir, tamam. Sərin keş. Bəli. C. Sərin keş. C. Sərin keş. Doğrudan da otaqda, binada sərinliyi yaratmaq üçün olan cihaz. Başqa adı ventilatordur. Sərin keş, düzdür. Üçüncü sual və 50 manat. Şit yeməyin nəyi çatışmır? A. Şəkəri, B. Duzu, C. Sarı köyü, D. Zəfəranı. Yəqin ki, B. Duz. B. Duz. Şit yeməyə duz qatırlar. Duz qatırlar. Duzdur. Dördüncü sualımız 100 manat vəd edir. Sürətim siqanə edir. Bəli. Kerosinin digər adı nədir? A. Qara neft, B. Qırmızı neft, C. Sarı neft, D. Ağ neft. Kerosin neftin bir növüdür, çox qiymətli növüdür. Ağ neft. Ağ neft? Bəli. Son qərarınızdır? Bəli. D. Ağ neft deyirsiniz. Və yanılmırsınız.
O neftin qovulmasından alınır, şəffaf olduğu üçün və neft kimi yandığı üçün ona ağ neft deyirlər. 5-ci suala çatmışıq. Bu ilk itirilməyən məbləği vəd edən sualdır. 200 manat üçün oynayırıq. Sual belədir. Lato oyununda hansı ədədə dumbul ağacı deyirlər? A 11, B 13, C 80, D 90. Yəqin ki, oxşadığına görə 11 olar. A 11. Yanılmırsınız. Elədir ki var. Təbrik edirəm. Çox İlk itirilməyən məbləğ cibinizdə Ağdamdansız. Bəli. Qayıtmaq fikriniz var? 100%. Harası deyirsiniz? Özümdən. Şəhərin özündə. Rayonu. Neçə yaşınız var idi şəhərdən çıxanda? 22 yaşım var. 22? Ne işlə məşğul olurdunuz 22 yaşınızda orada? Nə bilim, əskərlikdən təzə gəlmişdim. Hə. Sonra müharibə başladı, getdim. Qarabağ müharibəsi veteraniyam özüm. Ha. Sonra məlum hadisələr, Şirvan şəhərində məskunlaşdıq, ailəliyəm, bir övladım var. Allah saxlasın. Bu qədər. İndi ailəliyəcən qayıtmaq istəyirsiniz. Bəli. Mən arzu edirəm ki, bugün qazanacağınız məbləğ, orada quracağınız İnşallah. Evin, həyətin, belə deyək ki, ayrılmaz bir hissəsi olsun. Bu da ora geçsin, bu da ora xərclənsin. Ələddin müəllim. 100 min manat udmanızı istəyirəm. Çox sağ olun. Gəlin bunu edək. Buyurun. Bu yolu birgə gedəcək. İnşallah. 3 köməyiniz hələ istifadə olunmayıb. Növbət 6-cı sualın 300 manatına itirilməyən məbləğ təyin edirsiniz ya yox? Hələ yox. Hələ yox. Sualımız. Quruda yaşayan sürünənləri və həşəratları harada saxlamaq olar? A. Akvariumda. B. Terrariumda. C. Okeanariumda. D. Delfinarida. Nə düşünürsünüz? Akvarium, okeanarium və delfinari bu su hövzəsi olan yerlərdir. Quruda yaşayan sürünənlərdən gedirsə, yəqin ki, terrarium olar. B terrarium. B terrarium. Bu son qərardır? Son qərar. B terrarium. Akvarium, okeanarium, delfinari də dənizdə, suda yaşayan balıqları, canlı və bitkiləri saxlayırlar. Terra isə latın dilindən torpaq mənasını daşıyır. Terrarium doğru cavabdır. Çatmışıq 7-ci suala. 400 manatı itirilməyən məbləğ təyin edəcəksiniz. Hələ gözləyək. Gözləyək. Amma sualı da çox yubatmayaq. Sual belədir. Aşağıdakı xüsusiyyətlərdən hansı Şekspirin ədəbi qəhrəmanı Otello-ya xasdır? A. Xəsislik. B. Yalançılıq. C. Qısqanclıq. D. Qorxaqlıq. Shakespeare-in əsərlərini oxumuşam, bu yaxınlarda da təkrar eləmişəm. Oo. Yaxında deyəndə ki, mənim üçün yaxın, yəni ondan sonra demək olar ki, heç mütaliyyə də eləməmişəm, bir il bundan qabaq oxumuşam. Təsadüfə baxın. Jake Skansılıq. Jake Skansılıq. Bəli. Başqa variantları heç düşünmürük. Heç düşünmürük. C qısqanclıq deyirsiniz. Otello deyirsiniz ki, qısqanc olub. Mən sizə deyim, həddən artıq çox vaxt əsassız qısqanma, hətta Otello sindromu və ya Otello kompleksi adlanır. Düz cavab verdiniz. Jack Skansson. Hər sualdan sonra hiss edirəm ki, eləyirsiniz. Həyəcan artır. İstər istəməz artır. Amma üç köməyinizin üçü də yerindədir. Narahat olmayın. Oyun yaxşı gelir. 8-ci sual. 750 manat. İtirilməyən məbləğ təyin edirik bunu? Gözləyək. Yaxşı, gözləyək. Hülakülər dövlətinin hökümdarının titulu necə idi? A. Osman. B. Bəhram. C. Aslan. D. Elxan. Məktəbi hansı ildə bitirmisiniz? 58-ci ildə. Aha. Dostluq zəngdən istifadə edir. Hansı dostunuzu yığmalısınız bu məqamda? Vasif yığa. Vasif müəllim. Vasif müəllimi hardan tanıyırsınız? Qardaşım oğlu. Zəng edək də.
Görək qardaşınız oğlu nə deyir. Yox? Buyurun. Alo. Vasif salam, axşamınız xeyir olsun. Salam, axşamınız xeyir. Milyonların şovusundan Fatihdir sizin arad edən. Aha, şad oldum, buyurun. Mənimlə üz-üzə əminiz Ələddin müəllimə eləşib. Köməyinizə ehtiyacı var. Və ümid edirəm, ümid edirəm ki, kömək edə biləcəksiniz. İnşallah. 30 saniyəniz var, buyurun. Vasif, Hülakülər dövlətinin hökmdarının titulu necə idi? Hülakülər dövlətinin hökmdarının titulu necə idi? Osman, Bəhram, Aslan, Elxan. Elxan. Dəqiq bilirsən? Elxandır canım. Elxan, bəli, Elxanlar. Elxan, hə, Elxan. Sağ ol. Sağ ol. Bir qardaşınız oğlu da buradadır ya, biləsiniz. Çox sağ ol. Hər halda ümid edirəm ki, siz olar. De Elxan. İndi mənə inanıb D. Elxan deyirsiniz, ona inanıb. Hər ikinizə. D. Elxan son qərarınız. Bəli. D. Elxan deyirsiniz. Oy, elə qorxurdum. Elə qorxurdum. Səhv olar. Səhv olmadı, düzdür. Çox sağ ol. Elxan bir elin, xalqın xanıdır. Amma eyni zamanda ikinci mənası da var. Tabe olan xan. Elə bu səbəbdən də Hülakülər dövlətini Elxanilər dövləti də adlandırırdılar. Hülakülər dövlətinin hökmdarının titulunu tapdı. Növbəti 9-cu sual. 1500 manatı itirilməyən məbləğ təyin edirsiniz ya yox? Edək. Edək. Tələsmirik? Yox. 1500 manatı kompüterdən itirilməyən məbləğ təyin etməsini xahiş edirəm. Bu sualın üstünə iki köməklə gedirik. Arxayına oynayın, yaxşı olacaq. 9-cu sual. Hansı dağ daha hündürdür? A. Tufandağ. B. Babadağ. C. Yarıdağ. D. Bazar yurd. Ən hündür zirvə bilirəm ki, bazar düzüdür. Bu da soruşulmur. Burada tamam başqa şey. Burada soruşulur, hansı dağ daha dağın özü soruşulur, zirvə soruşulmur. Hansı dağ daha hündürdür? Babadağ, Tufanlar. İndi dediniz, ağlıma gəldi ki, bəlkə elə bazar düzü... Bazar yurd. Bazar yurd dağının ən zirvə, böyük zirvəsidir. Amma yanıla bilərəm. Bu barədə belə, deyim ki, təfsilatlı məlumatım yoxdur. Hörmətli tamaşaçılar kömək eləsinlər. Ooo, məqamdır dostlar, kömək edə bilərik və əgər cavabı bilirsinizsə, indi Ələddin müəllimə 1500 manatı qazanmaqda yardımcı olacaqsınız. Sizdən A, B, C, D düymələrindən birini pultlarınızda basmağı xahiş edirəm. Hansı dağ daha hündürdür? A, Tufan dağ, B, Baba dağ, C, Yarı dağ yoxsa D, Bazar yurd? Öz fikrinizi səs vermə boyunca bildirə bilərsiniz və səs vermə başlayır. Deyirlər, Tufandağ daha hündürdü. Böyük əksəriyyət deyil. Yəni, o biri variantlara da... Fikir verirsə, bazar yurda səs verənlərin daha sayı azdır. Daha azdır. Yaxşı ki, tələsmədik. Razılaşıram. A, Tufandağ deyirsiniz. Bəli. A, Tufandağ. Deməli, Babadağ... 3629 metr hündürlüyə sahibdir. Yarı dağ 4116-dır. Bazar yurd 4126-dır. 4191 metr hündürlüyü isə Tufan dağındır. Təşəkkür edirəm tamaşaçılara. Sağ olsunlar. Çox sağ olsunlar. Bravo. Belə yaxşı bilirsiniz, oynamağa gəlin də. Baxmağa niyə gəlirsiniz?
Ərəddin müəllim, onlar sizi 1500 manatla təmin etdilər. Oyun necə bitir bitsin, siz 1500 manatla oyundan ayrılacaqsınız. Bir köməyiniz qalın, 50-50-yə. Kefinizi pozmayın. Davam edirik. 3000 manatlıq sual. 10-cu sualı eşidin. Fin yazıcısı Alexis Stenvall'ın təxəllüsü nə idi? A. Limon, B. Kiwi, C. Mango, D. Feyhua. Fin yazıcısı Alexis Stenvall. Bunların bu meyvələri istəyirəm, onu adıyla tutuşduram, oxşarlığı axtarıram. Limonu biraz oxşadı. Alexis Limon, Limon, Stenvall. Alexis Stenvall. Çünki cavabı dəqiq bilmirəm. Məntiqlə çıxmaq istəyirəm. Limon, Alex... Fikir verirsə, meyvələrin də heç biri Finləncə florasını təmsil etmir. Kiwi də ola bilər. Kiwi ola bilər? Bəli. Niyə? Kiwi. Stenvall. Alexis Stenvall. Adlarındakı heycalara görə. Ad və soyaddakı heycalara görə ola bilər. Nə yaxşı ki, 1500 manatı itirilməyən məbləğ təyin etdiniz. Yəni, risk edib cavab versəz, itirəcəyiniz bir şey yoxdur. Sizə sərf edir ki, ya limona işarə versin sistem, ya kiwi. Ya kiwi. Çünki onlardan biri ola bilər. Onların birini seçmək istəyirəm. 50-50-yə seçin. Seçirəm 50-50-ni. Kompüterdən iki səhv variantı yığışdırmağını xahiş edirəm. Qəstimizə durub. İmkan verməyəcək ki, biz 3000 manatımızı qazanaq, sakit. Ya limon, ya kiwi. Yox, nə yaxşıdır ki, biz düz istiqamətdə fikirləşirik. Ya limondur, ya kiwi. Pis doğrasıdır ki, biz fikirləşdiyimiz variantların ikisi də ekranda qalıb. Kiwi, çöldən kobud, tüklü görünsə də içərisi yumşaq meyvə. Limon da acı deyil ki, deyim, acı dil yazıcıdır. Hansı biri ola bilər? A limon. Son qərarınız? Son qərar. A limon deyirsiniz. Mən kiwi deyərdim. Mən kiwi deyərdim. Tamaşaçılarımızdan bu sualla bağlı fikrini almaq istəyirəm. 9677 nömrəsinə siz də doğru cavabı göndərməklə bizim oyuna qatıla bilərsiniz. 100 manat pulu da bilərsiniz. İctimai televiziyanın Facebook səhifəsində açacağım canlı yayımda qalib elan ediləcək. Yalnız bir nəfər qalib olacaq, amma indi bütün Azərbaycan oynaya bilər. Elə bu andan etibarən SMS-lərinizi qəbul edirik. Ya A yazın, ya da B. 9677-yə. Bu həftəki SMS oyunumuzun qalibi Bakıdan Aybəniz Ələkbərova oldu. Əziz tamaşaçılar, siz milyonların şovusuna baxırsınız. Verilişimizin baş sponsoru ABB-dir. ABB-dən nağd pul krediti götürmək indi çox asanlaşıb. Məsələ ondadır ki, bu kreditləri banka getmədən də ABB Mobile tətbiqi və ya abb-bank.az saytından sifariş edə və çox qısa müddət ərzində kartınızda arzuladığınız məbləği görə bilərsiniz. Bu barədə daha çox bilmək üçün abb-bank.az saytına daxil olun və ya dediyim kimi ABB Mobile tətbiqində bu barədə məlumatlanın. ABB müasir, faydalı, universal. Mənimlə üz-üzə hal-hazırda Ağdamdan Ələddin müəllim İsmayılov əyləşib. O, fin yazıcısı Alexis Stenvall'ın təxəllüsü ilə bağlı fikrini dedi. Limon dedi. Mən dedim, bəlkə kiwi. Dedi, yox, limon. Əslində, bu təxəllüsün meyvələrlə bir əlaqəsi yox imiş. Onun təxəllüsü fin dilində daş deməkdir. Sizcə, limon yoxsa kiwi daş deməkdir? Heç bir anlayışım yoxdur. Kiwi daş deməkmiş. Çox heyif ki, oyun bu yerdə sizin üçün dayanır. Ələddin müəllim, bilirəm ki, məyussuz, amma məndən çox məyus ola bilməzsiniz. Qismət.
Əslində ABB-dən 1500 manat qazandınız və bu heç də pis deyil. Sizə bu məbləği tam kartda təqdim edəcəm. Tam kart həm debit, həm kredit kartıdır. Yaxşı günlərdə yaxşı işlərə xərcləyəsiniz. Nə edəcəksiniz bu məbləğlə? Hələ fikirləşməmişəm. Mən sizə pulu indi elə çatdıracağam. ABB Mobile tətbiqi vasitəsilə bu karta qazandığınız 1500 manatı yükləməyə çalışacağam. Və bu məndə çox asanlıqla alınmalıdır. Çox gözəl, əla. Əgər hörmətli tamaşaçılarımız da belə tam kart istəyirlərsə, onu tamkart.az saytından sifariş edə bilərsiniz. Sizin məbləğ isə artıq hesabdadır. Təbrik edirəm. Çox sağ olun. Yeri gəlmişkən, ABB Mobile tətbiqi ilə Azərbaycanın hər yerindən, o cümlədən Ağdam şəhərindən kommunal ödənişləri, interneti və digər bütün xərclərinizi ödəyə biləcəksiniz. Bunun üçün heç evdən bayra çıxmağa ehtiyacı olmayacaq. Sizə oyuna görə böyük təşəkkürümü. Çox sağ olun. Çox sağ olun, Ələddin mənə. Görüşərik. Salamat qalın. Mən oyuna doymadım, ona görə gəlin davam eləyək. Növbəti oyunçumuz özdə çox yaxından gəlməyib, uzaqdan, Axstafadan. Almaz xanım Hacıyeva oyunçu kürsüsünə gəlir. Xoş gördük, Almaz xanım. Xoş gördük. Gəlin yaxından tanış olaq. Buyurun. Mənim adım Fatih, aparıcı işləyirəm. Siz? Xoş oldu. Mənim adım Almaz, müəllimə işləyirəm. Aa, harada? Bakıda. Nə gözəl. Hansı məktəbdə dərsdiniz? 323 nömrəli. Tam orta məktəb. Maşallah. Mən Axstafadan dedim, siz güman ki, orada doğulmuşsunuz. Bəli, bəli. Nə gözəl. Bu yay orada keçirdiniz yoxsa? Bəli. Əzizlərinizin yanında. Bəli. İndi deməli bizə Bakı da baxır, Axstafa da baxır. Ümid eləyirəm. Uğur olsun. Sağ olun, çox sağ olun. Əsas indi sizə gözü zillənən oğlunuz Hacı Xəlil Hacıyevdir. O da bugün studiyamızdadır. Xoş gəlmişsiniz. Almaz xanım, mən ümid edirəm çətin olmayacaq. İnşallah. Beləliklə, 15 sualın öhdəsindən gəlməlisiniz. 100 min manatı qazanmaq istəyirsinizsə. Bu 15 sual 3 köməklə taclanıb. Yəni, oyunun istənilən məqamında 50-50-yə dosta zəng və ya tamaşaçıların köməyindən istifadə edə bilərsiniz. Unutmayın ki, 5-ci sual sizə ilk itirilməyən məbləği qazandıracaq 200 manatı. Növbəti itirilməyən məbləği isə özünüz təyin edə bilərsiniz. Bu, oyunun istənilən məqamında mümkün olan bir əməliyyatdır. Mən sizə özüm xatırladacağım. Və nə qədər qazanırsınız qazanın, elə bu axşam adınıza yenicə açılmış tam kartda məbləği əldə edəcəksiniz. Xeyirli uğur olsun. Sağ olun. Təşəkkür edirəm. Həyəcanlı görünürsünüz. Yox. Oyuna hazırsınız. Bəli. Onda milyonların şovsu sizin üçün başlayır. Almaz xan, birinci sual və 10 manat. Kompüterə nə düşə bilər? A. İnfeksiya. B. Virus. C. Mikrob. D. Bakteriya. Kompüterə düşə bilər virus. Virus. B. Virus deyirsiniz. Bəli, çox eşitmişik. Heç kompüterinizə virus düşüb? Düşüb, düşüb. Bu dəfə düşmədi, narahat olmayın. B. Virus cavabı doğrudur. İkinci sual və 20 manat. Od almaq üçün nədən istifadə edirlər? A. Yapışqan. B. Asılqan. C. Alışqan. D. Orqan. Son qərarım. C variantı alışqan. C. Alışqan cavabı bəllidir. Mən orqan, yox, orqan demişdim. Bu musiqi alətidir. Bəli. Kömək olmaz. Məncə ondan da od alışdırmaq olmaz. Amma alışqanla bunu bacarmaq mümkündür. Gəlin görə, üçüncü sualda nə soruşulur? 50 manatda bu sual qazandıracaq. Cəzalandırmaq mənasında işlədilən söz birləşməsi hansıdır?
A. Masa gətirmək, B. Stul aparmaq, C. Kreslo daşımaq, D. Divan tutmaq. Yəqin ki, divan tutmaq olar. Məcazi mənada belə işlənir. Bu son qərar? Son qərarım D variantı, divan tutmaq. D. Divan tutmaq. Bu dəfə də yanılmadınız. Dördüncü sual. 100 manat. Hansı yeməyə şişlik də deyirlər? A. Kebab, B. Plov, C. Dolma, D. Bozbaş. Bu yeməklərin hamısını xoşlayıram. Son qərarım A. Kebab. A. Kebab. Nəyə görə kebab? Şişlik. Hətta bunu ruslar da işlədir bu sözü deyəsən, şişlik sözünü. Bizim bizdən götürüblər. Onlar şaşlıq deyirlər, şaşlıq, biz şişlik. Doğru buyurursunuz. A. Kebab. 100 manatı qazanmışsınız, qalıb 200 manat və bu ilk itirilməyən məbləğdir. 5-ci sual. Bakını necə adlandırırlar? A. Yağışlar şəhəri, B. Küləklər şəhəri, C. Dumanlı şəhər, D. Fırtınalı şəhər. Dumanlı şəhər Londondur. Yağışlar şəhəri. Elə o da biraz Londondur. O da Londondur. Yəqin duman olan yerdə yağışdılar. Bakı isə küləklər şəhər. Bizim sevimli şəhərimiz. Yaxşı ki, küləyi də var. B. Küləklər şəhəri. Yoxsa isti vardı. Bəli. Yeri gəlmişkən, Chicago'nu da belə adlandırırlar. Doğru. Bilmiyorum. Bəli, biləsiniz. Doğru cavab verdiniz. Təbrik edirəm, ilk itirilməyən məbləğ sizindir. 200 manat. Mənə biraz öz işiniz barədə danışın. Dediniz, müəlliməsiniz, amma o yerini deyəsən demədiniz ki, nə fənnini tədris edirsiniz? Fizika müəllim. Fizika müəlliməsi. Sizin üçün nə deyirlər? Uşaqlar sizi necə müəllimə kimi tanıyırlar? Əvvəllər çox ciddi olmuşam, yəni ciddi müəllim. Biraz həyat adamı dəyişdirir. Yəni, ailə, həyat dəyişir, xasiyyətim dəyişib. Mən düz başa düşürəm ki, indi biraz daha rəhimli olmuşsunuz. Ayda. Yəqin 5 il, 10 il əvvəl dərs dediyiniz uşaqlar deyir ki, bizim dövrümüzdə amma, bizim dövrümüzdə amma. Mən arzu edirəm ki, onlar nə zamansa öz övladlarını sizin oxuduğunuz məktəbə gətirsinlər. Yoxsa artıq gətirirlər? Gətirirlər, bəli. Almas xanım, uğurlar özünüz və övladlarınız üçün qazanmaq istədiyiniz bu böyük məbləğə aparan yolda 10-ca sualınız qalıb. Mən arzu edirəm ki, alınsın. İnşallah. 6-cı sualın 300 manatda itirilməyən məbləğ təyin edirsiniz, yoxsa yox? Yox, hələ təyin. Yox, davam edirik onda. 6-cı sual. Orta və ya ali məktəbi bitirənlərin fərdi şəkillərdən ibarət kollektiv şəkli necə adlanır? A. Ruletka, B. Avietka, C. Raketka, D. Vinetka. Cavab, son qərarım, D variantı, Vinetka. D Vinetka. Bəli. Orta və ya ali məktəbi bitirənlərin fərdi şəkillərdən ibarət kollektiv şəkili Vinetka adlanır. 6-sız neçə Vinetkalı şəkliniz var? Onlarla. Çoxdur. Bir də üstə gəlin öz Vinetkalarınızı. Bəli. Uşaqlarınızın vinyetkanızında da sizin şəkliniz var? Var. Əla. Almas xam, növbəti sual 7-cidir. 400 manatı itirilməyən məbləğ təyin edək. Yox, düşünmürəm. Yaxşı. O zaman sual. Laçın xalq mahnısında hansı çay lil ilə, dəstə-dəstə gül ilə axır? A. Kür, B. Araz, C. Arpa çay, D. Samur. Mahnının özünü yadınıza sala bilərsiniz. Hə, bilirəm. Araz axır lil ilə, dəstə-dəstə gül ilə. Yəni, belə yadımda qalıb. Onda cavabınız? Son qərarım B variantı. B. Araz. Bəli. B. Araz deyirsiniz və mən də elə təxmin edirəm, burada çaşmaq üçün çox az yer var. Bir dəqiqə, bəs arpa çayı açdı, daşdı.
Sey Saranı aldı, qaçdı. O başqa mahnıdan idi, narahat olmayın. O apardı Seylər Saranıdır. Laçı mahnısında isə Arazdır. Səkizinci suala çatdıq. Necə suallar düşür? Hələ ki, yaxşı deyilir. Görək də. 750 manatı itirmək məbləğ təyin edək? Yox. Onda sualı eşidin. Mirzə Ələkbər Sabirin Ağacların Bəhsi şeirində hansı ağacın adı çəkilməyib? A. Alma, B. Şam ağacı, C. Palıd, D. Nar. Mirzə Ələkbər Sabiri çox sevirəm. Amma bu şeiri yəni işitməmişəm. Üç köməyiniz var, niyə narahat olursunuz ki? Şam ağacı, nar, palıd. Lazım olar, lab məktəbinizin ədəbiyyat müəllimlərindən birinə zəng edərik. Amma bu suala məncə məntiqlə də cavab vermək olar. Tamaşaçıların köməyini. Tamaşaçıların köməyini istəyirsiniz. Xahiş edəcəm ki, pultları əllərinizə götürəsiniz. İndi sualı təkrar verirəm və A, B, C, D düymələrindən birini sıxıb fikrinizi bildirə bilərsiniz. Sizcə Mirzə Ələkbər Sabirin Ağacların Bəhsi şeirində hansı ağacın adı çəkilməyib? A, alma, B, şam ağacı, C, palıd, D, nar. Fikrinizi bildirmək üçün vaxtınız var və o vaxt elə indi başlayır. Nə deyək, nar? Tərəddüd edirsinizsə, daha iki köməyiniz var. 50-50-yə onda istifadə edək. 50-50-yə. Mən kompüterdən iki səhv variantı yığışdırmağı xahiş edirəm. Palıdla nar qaldı. Son qərarım D variantı. Nar, nə olar, olar. D nar deyirsiniz. Tamaşaçılar deyirdi D nar, inanmadınız. Bir köməkdən də istifadə etdiniz. Heyf. Getdi. Alma, palıd, şam ağacı hal ilə eylədilər bəhs bu minval ilə. Narın adı orada yoxdur. Düz buyurursunuz, D nar. Dokuzuncu sual. 1500 manat. Bu məbləği itirilməyən məbləğ təyin edirsiniz? Bəli. 1500 manatı itirilməyən məbləğ təyin edirik. ₺1500'lık sual. 9-cudur. Tarpan adlı canlı hansı müasir heyvanın nəsli kəsilmiş əcdadıdır? A. Canavar, B. At, C. Sincab, D. Pələng. Rahib müəllimə zəng edir. Rahib müəllimə zəng edir. Bir yerdə çalışırsınız? Bəli. Hansı fəndən dərs deyir? Fizika. O da fizika müəllimidir. Amma dünya görüşü genişdir, yəni ola bilsin bilir. Gəlin zəng vuraq. Alo? Rahib müəllim, salam. Salam. Milyonların şovsundan Fatihdir sizi narahat edən. Necəsiz? Çox sağ olun, təşəkkür edirəm. Siz necəsiniz? Çox sağ olun. Rahib müəllim. Bugün mənimlə üz-üzə həmkarınız Almaz xanım Hacıyeva əyləşib. Bəli. Biz bir sualda ilişib qalmışıq. Kömək edə bilərsiniz? Bacarsam, əlbəttə ki. O zaman 30 saniyə vaxtınız var. Rahib müəllim, tarpan adlı canlı hansı müasir heyvanın nəsli kəsilmiş əcdadıdır? Canavar? Bir də deyim. Tarpan. Tarpan? Tarpan, bəli. Canavar, at, sincab, pələng. Adı hərif-hərif söyləyin, zəhmət olmasa. T-A-R-P-A-N-ı, tarpan. Tarpan. Hansı heyvanın nəsli kəsilmiş əcdadıdır? Hansı heyvanın nəsli kəsilmiş tarpan, tarpan. Tarpan, tarpan.
Biz Rahim müəllimi bu son ifadəsi ilə xatırlayacağıq. Rahim müəllim həbsdar alınmadı. 30 saniyəyə onun köməyi sığışmadı. Ya cavab verə, ya pulu götürək. Bu qaldı. Tarpan olmadı. Sualın cavabını. Son qərarım D variantı pələng. D pələng. Nə olar var. Nə olar olar. D pələng. Nəsə, hardansa yaddaşımda qalıb pələng bilmirəm. Bəlkə də səhv, bəlkə də at. Bəlkə yox, elə atdır. B, at. Doğru cavab belədir. Ah, çox üzülürəm. Siz yeni tam kartınızda cəmi 200 manat pul qazanırsınız. Bu həm debit kartıdır, həm kredit kartıdır. Üstəlik 60 gün sizə güzəş müddəti yaşada biləcək kartdır. Yəni, o 60 gün ərzində bu kartdan xərclədiyiniz puldan faiz tutulmur. Xeyirli işlərə xərcləyəsiniz. Elə indi sizə ABB Mobile tətbiqindən pulu bura yükləyəcəm. Tam kartınızda 200 manat olacaq. Xatırladım ki, bu kartı avto ödəmələrə qoşa bilərsiniz. Misal üçün, hər ay ödədiyiniz stabil məbləğlər var da, misal üçün, televiziya operatorlarının və ya internetin. Onları avtomatik qoşarsınız və bu 200 manatdan çıxar. Yaxşı işlərə xərcləyəsiniz. Pul kartınızdadır. Xoş gəlmişdiniz. Sağ olun. Çox sağ olun ki, buradaydınız. Əziz tamaşaçılar, mən bilirəm, axı siz də gəlib oynamaq istəyirsiniz. Səbirli olun, verilişin sonunda bunu necə edə biləcəyiniz haqda danışacağım. Hələlik oynayır Bakıdan Tahir Quliyev. Alqışlarınızla. Xoş gəlmişsiniz, Tahir. Xoş gördük, Fatih. Bugün sizin üçün balaca bir bayramdır, mən hiss edirəm. O pencəyin cibindəki yaylıqdan hiss olunur ki, bir balaca təmtaraq var. Çoxdan ki, arzum idi burada iştirak eləmək. İctimai televiziyaya çox dərin təşəkkür edirəm ki, belə bir layihəni yenidən ölkəmizə qaytardı. Çox sağ olsun və bizə də belə bir şans yaratdı ki, gəlib iştirak eləyək. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Mən çox sevinirəm ki, bugün yanınızda ən əzizlərdən biri, atanız Ağayar müəllimdir. Xoş gəlmiş, Ağayar müəllim. Bu cür dəstəklə uduzmaq olmaz. İnşallah. Özünüz barədə, kimsiniz, nəçisiniz, harada yaşayırsınız? Bakıda doğulmuşam, Bakıda yaşayıram. Özüm proqramçıyam, hal-hazırda da proqramçı sahəsi üzrə işləyirəm. Əla. Mən düz başa düşürəm ki, sizin bir YouTube kanalınız var, mənə dedilər. Bəli, YouTube kanalında da pulsuz şəkildə dərs videoları işləyirəm. Pulsuzdursa adını deyin, mənə maraqlıdır artıq, qoy başqaları da öyrənsin. Bytecode Academy. Bytecode Academy. Bytecode Academy. Bytecode Academy. Bəli. Əla. Görək, yaxşı, 100 min qazansanız nə edəcəksiniz? 100 min qazansam, əslində, çox arzularım var, amma istəyirəm sahəm üzrə bir arzumu həyata keçirdim. Maraqlı. Azərbaycanda bildiyim qədəri ilə oyun studiyası yoxdur. Həm mobil, həm kompüter oyun studiyası yoxdur. Varsa da böyük studiyalar da yoxdur. İstəyirəm ki, 100 mini yeni bir oyun studiyası açıb ora yatırım edeyim. Həm oyun həvəskarları üçün yaxşı olar, həm oyun proqramçıları, dizaynerləri yeni iş tapıb, elə ölkəmizdə işləyərlər. Uğurlar! Əgər istəyiniz, məramınız bu qədər safdırsa, mən sizə 100 min manatı lap ürəkdən qazanmağı arzu edirəm. Təşəkkür edirəm. Kəş ki, bu sizin olsun. Tahir, oyunun qaydalarına görə. 100 min manat o zaman sizinki olacaq ki, 15 sualıma düz cavab verirsiniz. Xatırladıram, 3 köməyiniz var. 50-50-yə,
dosta zəng və tamaşaçıların köməyi. Onlardan iti zəka və böyük ağıllı istifadə edin. İlk itirilməyən məbləği 5-ci sualdan sonra qazanacaqsınız. Bu 200 manatdır. Qalan suallardan hansı birinin dəyərini itirilməyən məbləğ kimi təyin etmək istəsəz, bunu mənə deyin, edim. O qədər rahat dəyişir. Pul da qazandı. Ay gözdə, ay oyan buyan. Elə bu axşam tam kartınıza, adınıza açılan bu yeni karta sizə köçürüləcək. Hazırsınız? Əlbəttə. O zaman milyonların şovu sizin üçün başlayır. Birinci sual və 10 manat. Bu atalar sözü necə səslənir? Kabab qanlı, igid, A. Barlı, B. Canlı, C. Ac, D. Vegetarian. Əlbəttə, kabab yiyirsə, igid acdır, amma cavab burada ac yox. B variantı canlı. Kabab qanlı, igid canlı. Kabab qanlı, igid canlı. Düppələmdir. Kimin şübhəsi var ki, kabab qanlı, igid vegetarian? Onlar axırıncı aşırın filminə baxa bilərlər. Orada Həsən Ağa Turabovun obrazı, yəni onun canlandırdığı obraz bu atalar sözünü işlədir. Növbəti sual, 20 manat dəyərində. Asqıran insana nəzakətlə nə deyirlər? A. Sağ ol. B. Sağlam ol. C. Təşəkkür edirəm. D. Nuş olsun. Asqıran insana sağlam ol deyərlər. Cavab B variantı, sağlam ol. B. Sağlam ol. B. Sağlam ol, doğru cavabdır. Üçüncü sual və 50 manat. Ünvanda hansı məlumat qeyd olunmur? A. Küçənin adı. B. Evin nömrəsi. C. Mənzilin nömrəsi. D. Eyvanın sahəsi. Ünvanda ilk üç variantın hamısı qeyd olunur. Qeyd olunmayan yalnız D variantı evin, eyvanın sahəsidir. Dəqiq? Əlbəttə, dəqiq. D. Eyvanın sahəsi. Doğru cavabdır. Dördüncü sual, 100 manat. Kim laboratoriyada işləyir? A. İqtisadçı. B. Şərtçi. C. Kimyaçı. D. Publisist. Kimyaçı laboratoriyada işləyir. Cavab C. Son qərarım. Kimyaçı. C. Kimyaçı. Və bu da düz cavabdır. Bu arada proqramçılar da işləyir. Proqramçılar üçün sah yer yoxdur. Ürəyi hardasa işləyir. Harda olsa işləyir. Doğrudan. Evdən, ofisdən. Siz hardan işləyirsiniz? Mən evdən də işləmişəm, ofisdən də işləmişəm. Hansı yaxşıdır? Evdən işləmək yaxşıdır da. Çayın böyründə. Yuxudan durdun, rahat şəkildə. Kaş mən də bu verişi evdən apara biləydim. Beşinci sual və 200 manat. Nərd oyununda zərrləri nəyin içinə qoyub atırlar? A. Stəkan. B. Boşqab. C. Qazan. D. Güldan. Nərd oynayırsınız? Oynayıram, amma elə də çox həvəskarı deyiləm. Daha çox şahmata həvəs göstərirəm. Ayda. Amma oynamışam nərd. Oynamısınız? Bəli, oynamışam. Nəyin içinə qoymuşsunuz zərrəri? Biz də elə əlimizdə qarışdırıb zərrə atırdıq. Yəni bizdə zərr əl variantı yoxdur burada. Biz də elə güclü oyuncu deyilik. Adətən güclü oyuncuların arasında olur. Cavab A. Stəkan. Stəkan? Niyə stəkan? Stəkanda qarışdırmaq daha rahatdır. Boşqabda qarışdırsan fırını bulsacaq. O da var. A. Stəkan? A. Stəkan son qərar. Son qərarınız? Siz deyəsən zərr tutursunuz. Çünki bu suala da düz cavab verdiniz. Əla, ilk itirilməyən məbləğ var. Nə baş verir versin, 200 manatla gəlirsiniz. Rahatladım. Rahatladınız. Bəli. Neçə yaşından işləyirsiniz? Haradasa 3 ildir. 3 ildir. Bəli. Bu 3 il ərzində nə qədər qazamız üst-üstə yığsaq? Üst-üstə yığsaq, hər halda bir neçə 3 ildə işləsəm 100 minə çata bilmərəm. Çata bilməzsiniz? Yox. Başqa sözlə, yaxın bir neçə ildə 100 mini qazanmaq üçün gözəl fürsətiniz var. Əlbəttə. Bu fürsəti əldən verməyin.
İndi və burada 100 min manatı qazanmalısınız. Əsas şansdır. 6-cı sual. 300 manat itirilməyən məbləğ təyin edirsiniz. Hələ tezdir. Oynayaq. Zərdüşçülüyün müqəddəs kitabı hansıdır? A. Tövrat, B. İncil, C. Avesta, D. Zəbur. Avesta son qərar. Son qərardır. C. Avesta deyirsiniz. Avesta ilə Zəburdan biri Davud Peyğəmbərə göndərilən kitabdır. Bilirsiniz hansı? Zəburdur. Bəli, Avesta isə Zərdüşçülüyün müqəddəs kitabı. Yedinci sual. 400 manat itirilməyən məbləğ olsun. Məncə hələ də tezdir. Biraz da irəliləyək, fikirləşərik. O zaman 400 manatlıq sualı eşidək. Küçələrə su səpmişəm xalq mahnısında hansı ərzağın adı çəkilir? A. Duz, B. Bal, C. Noğul, D. Qənd. Küçələrə su səpmişəm. Yar gələndə toz olmasın, amma burada toz yoxdur. Çünki toz ərzaq deyil. Duz var. Duz olmasın. Qafiyələnir əslində. Beynimdə yadıma salaq. Digər bəndləri yada salaq. Orada necə idi? Küçələrə su səpmişəm, yar gələndə toz olmasın. Yarım gedib tək qalmışam. Bəlkə də təhtəl şuurumda var, amma indi kömək eləmir mənə. Necə, necə? Bu mahnı oxumağa çalışsaq. Küçələrə su səpmişəm. Səsim yoxdur. Onu hiss elədim. Məsələ başqa məsələdir ki, mətni lazımdır bizə mahnının. Cavab verməyə biraz çəkinirəm. Əslində, duz deyir, məni seç, amma... Küçələrə su səpir, yəni duz burada bu mahnıda harda ola bilər? Köməklərdən birində seçməyin vaxtıdır, deyəsən. Gəlin. Hörmətli tamaşaçıların köməyində istifadə edək. Tamam, mən tamaşaçılara müraciət edirəm. A, B, C, D düymələrindən birini sizə paylanılan pultlarda basmaqla bu suala cavab verə bilərsiniz. Sizcə küçələrə su səpmişəm xalq mahnısında hansı ərzağın adı çəkilir? A, duz, B, bal, C, noğul, yoxsa D, qənd? Fikrinizi elə indi bildirin. Vaxt getdi. Hər ikinci tamaşaçı bu mahnıda qənd sözünü eşidib. Cavabınız? 50% əslində biraz az gəldi mənə. 50% yenə deyirəm, hesab edin sizin arxanızdakı bütün tribunadır. 50% azdırsa, problem yoxdur. 50-50-yə köməkindən istifadə edə bilərsiniz. İstəkana qənd tapdım. Əbə, bunu yada saldı. Fikirləşirəm bayaqdan. İstəkana qənd salmışam. Yəqin cavab o... deyil, son qərar. Bir dəqiqə. Son qərar dedin. Dedim ki... O mahnıdan sətir idi. Bəli, o mahnıdan. Yox, o mahnıdan. Dəqiq o mahnıdan. Dəqiq o mahnıdan. İstəkan... Daha tez gəlsəydi ağlım. Allah əla olardı. Deyqənd. Deyqənd. Deyqənd doğru cavabdır. Bir kömək getdi arada. Getdi. Füf! Növbəti sual. 750 manatı necə? İtirilməyən məbləğ təyin edək? Hələ yox. Biraz da davam edək. Sualı eşidək. 8-ci sual. Ornitoloq hansı canlıları öyrənir? A. Quşları, B. Balıqları, C. Sürünənləri, D. Məməlləri. Balıq. İxtiyoloq, ixtiyos sözü balıq deməkdir. Sürünənlər də deyil. Ornitoloq quşlar daha yaxındır. Məməlilər də deyil. Nədənsə elə yadıma gəlir,
görkəmli alimimiz Qara Mustafayevin ornitologiya aid bir kitabı var idi. O da quşlardan bəhs edirdi. Amma əmin olmaq lazımdır. 80% özlüyümdə quşları götürmək istəyirəm. Əslində, sürünənlərlə məməlləri hansı elm öyrənir onu yadıma salsam, tam əmin olaram ki, cavab quşdur. Bəlkə götürək quşlar elə. Sürünən məməli ornitoloq. Cavab A, quşlar. A, quşlar. Bəli. Çox düşündünüz, çox daşındınız. Yekun qərarınız? Son qərarım A, quşlar. A, quşlar. Qədim Yunan dilinə müraciət eləmək lazım idi. Quş və elm sözləri birləşəndə görəsən ornitologiya alınır mı? Alınır. $750 var, amma itirilməyən məbləğ deyil. Növbəti 9-cu sualı siz növbəti verilişimizdə eşidəcəksiniz. Gələn həftə sizi ilə başlayırıq. Yaddan çıxarmayın, vədəniz var. Heç vaxt. Başqa planlar yox idi? Əsas plan elə milyonların şovsudur. Əla. Kim sorursa deyərsiz ki, mən gəyirəm 100 min manat qazanmağa, mənə mane olma. Əziz tamaşaçılar, bu milyonların şovsuydu. Verilişimizin baş sponsoru ABB. ABB, müasir, faydalı, universal. Yaddan çıxarmayın. Bir həftədən sonra yenə görüşəcək, amma mən istəyirəm ki, biz mütləq üzbə-üz görüşək. Ona görə də özünüz barədə bu gördüyünüz nömrəyə yazıb, bizim oyunçular sırasına qatıla bilərsiniz. Görüşərik.